Ey mihriban, ey nazənin, yuxu gözümə getmir. Səndən görüşmək üçün gözlərim saniyələri sayır. Kaş ki bilseydim könüllər harda zühurunla sakitləşəcək. Bu sual ardınca hicran səhrasını piyada gəlim ki, yaşıl cümə düzünə çatım. Həmişəlik vədə daxil olmağa izin istəyirəm və ruhumun cəmkəranında iki rükət intizar namazı qılıram. Ey donmuş ruhumun isti nəfəsi, gəlişin üçün könlümün bütün küçələrini eşqinin yeddi rəngli lentləri ilə çırağban eləmişəm. Gözlərimin havasını əbədiləşdirmişəm ki, möhkəm qədəmlərinə öpüş yağdıra. Ruhumun ətirli güllərini sevgi küçəsinin hər yerinə düzmüşəm ki, kəramətinin duru suyu ilə onları suvaram. Elə burada, intizar qonşularının kənarında dururam. Və Allahummə əcil li vəliyyikəl fərəc duasından pay götürürəm. Onlarla birlikdə zülümlər, əzab-əziyyətlər burulğanından baxışlarındakı təmiz səmaya pəna aparıram. Səni çağırıram. And içirəm. Könlümün qürubunə dək səni gözləyəcəm. Sənin intizarını çəkirik, ya Əba Salih. Ey xilaskar gəmi! Bugün tufanlı dənizin dalğalar arasında ilişib qalanlar, zühurunun intizarında saniyələri sayırlar.